həm aparılan islahatlar, həm şəffaflıq, həm kadr islahatları nəticəsində. Eyni zamanda 2-ci Qarabağ müharibəsindəki qələbəmiz nəticəsində Azərbaycana çox böyük maraq var. Və iş görmək, biznes əlaqələri qurmaq, müraciətləri kifayət qədər çoxdur. Və əlbəttə ki, bugün dünya miqyasında Azərbaycan nadir ölkələrdəndir ki, bu qədər marağı özünə cəlb edə bilib. Regionda əsas söz sahibi olan Azərbaycan son illərdə nəhəng iqtisadi layihələrlə şərqlə qərb arasında siyasi iqtisadi körpü yaradıb. Təkcə Azərbaycanın elektrik enerjisinə regional bazarda güclü tələb var. Türkiyə, Rusiya, Gürcüstan və İran kimi qonşu dövlətlərə Azərbaycanın elektrik enerjisi ixrac etməsi mühüm əməkdaşlıq nümunəsidir. İşğaldan azad olunan torpaqlarımızda da bu istiqamətdə xüsusi proqramlar tərtib edilir. Qarabağ və Şərqi Zəngəzurda yaşıl enerji zonasının yaradılması üçün aparıcı beynəlxalq şirkətlərlə konseptual layihə hazırlanır. Kiçik su elektrik stansiyalarının bərpası çox sürətlə davam edir. 400 stansiya artıq bərpa olunub. Bunlar erməni işğalçılar tərəfindən vandalizmə məruz qalan stansiyalar idi. Bunların toplam gücü 20 megavat ətrafındadır və bu ildə, 2022-ci ildə Cənab Prezidentin tapşırığı ilə ortalama gücü 26 megavata çatan 5 stansiyanın da təmir bərpa işlərinə başlanılmışdır. Ərazi bütövlüyümüzün təmin olunması xarici şirkətləri də yeni investisiya imkanlarından faydalanmağa cəlb edir. Azərbaycan Ermənistandan fərqli olaraq beynəlxalq aləmdə sülh, tərəqqi və iqtisadi əməkdaşlığa xüsusi əhəmiyyət verən dövlət investisiya yatırmaq üçün əlverişli ölkə kimi qəbul edilir. BP şirkəti birbaşa olaraq məhz bu ərazilərdə böyük günəş elektrik stansiyalarının tikilməsinə maraq göstərir və işğaldan azad olunmuş ərazilərin xüsusilə də Zəngilan və Cəbrayıl Füzuli ərazilərinin də məhz günəş enerjisi ilə işləyən stansiyaların tikilməsinə üçün çox mümbit şərait var. Ölkəmizdə fəaliyyət göstərən xarici sərmayədarlar fərqindədirlər ki, Azərbaycan iqtisadiyyatında müasir dünya təcrübəsi uğurla tətbiq edilir. İşğaldan azad olunmuş ərazilərdə ağıllı kənd, şəhər və kənd təsərrüfatı layihələri icra olunur. Bu da şirkətləri bərpa quruculuq layihələrində daha yaxından iştiraka sövq edir. Ki, Azərbaycan torpaqları yenicə işğaldan azad edilmişdi və mina təhlükəsi kifayət qədər çox idi, amma buna baxmayaraq ölkəmizə yenidən investisiya yatırırdılar həmin ərazilərə və əslində bu Azərbaycana olan həm də etimadlı münasibətlərdən irəli gələn, eyni zamanda təbii ki, Azərbaycan liderinin şəxsi nüfuzundan irəli gələn faktorlardır. Təsadüfi deyil ki, dünyanın aparıcı dövlətləri və təşkilatları Azərbaycanı regionda təhlükəsizliyin qarantı adlandırırlar. Ölkəmiz həm də etibarlı tərəfdaş kimi mühüm dəyərə malikdir. Samir Oruc, Ayxan Kərimli, AzTV Xəbər.